Seni oyuncu kimi gətirmək bu regionda biraz fərqlidir. İrandakı kimi deyil. Məsələn, İran öz limanlarını verir icarəyə, Çinə. Bizdə bu yoxdur, bizdə bu deyil. Bizdə regiona sahiblənə biləcək Çin yox. Regionda əməkdaşlıq eləyəcək. Regionda marağı olan, regiondan asılılığı olan bir Çin kimi gəlir. Dünyanın iki nəhəng iqtisadiyyatından biridir, amma faktiki olaraq bizim regiondan, bizim xəttimizdən asılıdır. Asılılığın da çox sadə bir izahı var. Bunu da tamaşaçıların diqqətində çox sadə cümlə ilə çatdırmaq istəyirəm. Çin bütün iqtisadi əlaqələrini, Pənah bəy, bütün eksportunu və importunu okeanlarla həyata keçirdir, gəmilərlə. O, Sakit okeanındakı, Hind okeanındakı və həm də Atlantik təbii ki, okeanındakı limanlar vasitəsilə həyata keçirir. Okeanın nəzarət Amerikanlarındadır. Çin ətrafı bütün limanlar, Çinin özünün vaxtı ilə ərazisi olan limanlar daxil olmaq şərti ilə, o cümlədən Tayvan və başqaları, Amerikanın Yaponiyada, Koreyada və ətraf dünyada Filippin olsun, Hong Kong olsun, bütün bu ərazilər və limanlar ümumiyyətlə suya, okeana, Amerikanı zərat edir. Amerika ilə Çin arasında da çox ciddi rəqabət var bu baxımdan, çünki dünyadakı Amerika iqtisadi qüdrətinə Çin zərbələr vurur. Təbii, Avropa pulu var orada, başqa Amerikanı sevməyən və nə etmək lazımdır? Bu, Avrasiyaya yayılma, Avropaya və Afrika və Asiyanın bütün dövlətlərindən ticarət sisteminin qurulması Çin üçün ən əhəmiyyətli məsələdir. Bu quru Azərbaycandan keçən kəmər vasitəsində bunu həyata keçirilməsi, daşınmada, logistikada, o cümlədən də istər son qiymətdə, İstər iqtisadi əlaqələrin özünün keyfiyyətində Çini Amerikanın nəzarətindən çıxardır. Çini xilas edir buradan. Xeyli dərəcədə mütəxəssislərin hesablamalarına görə ilkin mərhələdə 40-45% okeanlardan asılılığı aradan götürəcək. Biz bu məsələ...